Salam, hörmətli Kanal 13 izləyiciləri. Bura Bakı şəhəri Sabunçu rayonu 2-ci sahə, Yeni Ramana qəsəbəsidir. Şikayətim gördüyünüz ünvandan, yaşayış yerindən və həyətyanı sahəmizdən qanunsuz olaraq çıxarılmağımızla bağlıdır. Gördüyünüz ev, yaşadığımız fin konstruksiyalı taxta, bütövlükdə taxtadan ibarət olan evdir. Belə ki, bu evdə atam Xəlilov Mehman Əlioğlu 1996-cı ildən məskunlaşmışdır. Bu evin bütünlüklə taxta materialından hazırlanması göz qabağındadır. Belə ki, evin həm daxili və xarici divarları, həm tavanı və döşəməsi gördüyünüz kimi taxta materialından hazırlanmışdır. Ev köhnə tikilidir. 1990-cı illərdən əvvələ tikilməsi ehtimal olunur. Faktiki olaraq 1996-cı ildən bugünə qədər fasiləsiz olaraq biz bu göstərilən fin tipli taxta konstruksiyalı evdə yaşayırıq. 9 nömrəli notarial kontorun rəisi Sadıqov Rəşadət Zülfüqaroğlu və onun qohumu olduğu bildirilən polis işçisi olan, hazırda ehtiyatda olduğu deyilən Əhmədov Mehman Cəlaloğlu birləşərək öz qanunsuz fəaliyyətlərini davam elətdirmək, ərazidə olan torpaq sahələrini satmaq məqsədi ilə bizi də evimizdən çıxarıb, evimizi uçurub, həyətyanı sahəmizi satdıqları torpaq sahələrinə birləşdirərək öz mənfəətlərini təmin etmək məqsədi güdürlər və bu məqsədlə bu gördüyünüz fin tipli taxta konstruksiyalı evi Azərbaycan Respublikası Dövlət Əmlak Komitəsi və Əmlak Komitəsi yanında reyster xidməti ilə cinayət əlaqəsinə girərək qanunsuz yollarla sənədləşdirmişlər. Belə ki, onların tərtib etdiyi çıxarış və texniki pasportda göstərilir ki, gördüyünüz bu fin tipli taxta konstruksiyalı evin qarşısında 25 kvadrat metrə qədər açıq eyvan mövcuddur və amma siz buradan da açıq aydın görürsünüz ki, bu tamamilə yalan və böhtandır. Belə ki, burada cəmi 2 kvadrata qədər açıq eyvan mövcuddur və eyni zamanda onların göstərdiyi texniki pasportda bu fin tipli taxta konstruksiyalı ev bütövlükdə xarici və daxili divarları mişardaşı və eyni zamanda döşəməsi və tavanı betondan ibarət olmaqla nümayiş elətdirilir. Sənəddə öz əksini bu cür tapır. Amma buradan kadrlardan da açıq aydın görürsünüz ki, bu şəxslər yalnız öz mənfəətlərini təmin etmək məqsədi ilə cinayət əlaqəsinə girərək bu fin tipli taxta konstruksiyalı evi öz məqsədlərinə çatmaq niyyəti ilə daş və beton ev kimi sənədləşdirmişlər. Reallıqda isə burada heç bir daş və betondan söhbət gedə bilməz. İndi mən sizə evi daxildən nümayiş elətdirmək istəyirəm və buradan da bir daha evin divarlarında, pəncərələrində, qapılarında, döşəmə və tavanında heç bir daş və beton materialına rast gəlinmədiyini açıq aydın şəkildə görə bilərsiniz. Eyni zamanda Əmlak Komitəsi və Reyster Xidməti qanunsuzluq fəaliyyətə yalnız tikinti materialını səhv göstərməklə kifayətlənməmiş. Eyni zamanda evin daxili və xarici divarlarının hündürlüklərini, evin ümumilikdə daxili və xarici hündürlüyünü və eyni zamanda tikilmə ilini də saxtalaşdırmışdır. Belədir ki, daxili hündürlüyü 2 metr 80 santimetr göstərilsə də xarici hündürlüyü 3 metr göstərilsə də bu tamamilə yalan məlumatdır. Belə ki, daxili hündürlüyü 2 metr 50 santimetr, xarici hündürlüyü isə 3 metrdən daha artıqdır. Eyni zamanda evin tikilmə ili saxtalaşdırılmışdır. Belə ki, biz 1996-cı ildən bugünə qədər bu evdə yaşasaq da, bu şəxslər evi sənədləşdirərkən evin 98-ci ildə tikildiyini yazmışlar. Texniki pasportda bu cür göstərilir. Mən indi sizə bayaqdan göstərdiklərimi sənədlər əsasında nümayiş elətdirmək istəyirəm və bir daha vurğulamaq istəyirəm ki, 9 nömrəli notarial kontorun rəisi Sadıqov Rəşadət Zülfüqaroğlu və həmin polis işçisi ehtiyatda olan polis zabidi Əhmədov Mehman Cəlaloğlu bugünə qədər müxtəlif dövlət qurumları vasitəsilə qanunsuz olaraq bizi
evimizdən çıxarmaq üçün həmin dövlət qurumlarına təzyiqlər etmiş və onlara etdiyi şikayətlər vasitəsilə bizi evimizdən uzaqlaşdırmağa çalışmışdır və bunu bir sıra sənədlər təsdiqləyir. Belə ki, 2017-ci ilin avqust ayının 12-sində kapitan Köçərliyev Elməddin Rövşənoğlunun Samutçu rayon polis idarəsinin istintaq şöbəsinin müstəntiqin tərəfindən cinayət işinin başlanması haqqında rədd qərarı sizə nümayiş elətdirirəm. Bu qərarda həmin şəxslər, adı çəkilən şəxslər əgər Samutçu rayon polis idarəsinə şikayət edərək Atam Xəlilov Mehman Əlioğlunun göstərilən həyətyanı sahəni və evi zəbt etməsi 2016-cı ildə güya zəbt etməsi ilə bağlı şikayət etmişdir və bu şikayət kapitan Köçərliyev Elməddin tərəfindən araşdırılmış və 12 avqust tarixində 2017-ci il rədd qərarı verilmişdir və qərarda göstərilir ki, Cinayət Məcəlləsinin 188.1-ci maddəsinin tərkib hissəsi olmadığına görə cinayət işinin başlanması rədd edilsin və eyni zamanda kapitan Köçərliyev Elməddin İstintaqın gedişi zamanı müəyyən etdiyi faktları da burada dərc etmişdir və o bildirir ki, Atam Xəlilov Mehman Əlioğlu həqiqətən 1996-cı ildən bu ərazidə məskunlaşmışdır və 15 torp əyətyanı sahə və eyni zamanda fin konstruksiyalı taxta evdə məskunlaşmışdır. Bu adı çəkilən şəxslər polis idarəsindən bir şey çıxmadığını görüb, daha sonra yerli icra orqanı vasitəsilə Samutçu rayon icra orqanına müraciət edərək onların köməyindən istifadə etməklə bizi evdən qanunsuz olaraq çıxarmağa cəhd etmişlər. Bu zaman ətrafda yerləşən 1996-cı ildən bizimlə qonşuluqda yaşayan şəxslər yığışaraq akt tərtib etmişlər və həmin aktda 13 nəfər imza atmışdır və onlar bildirirlər ki, həqiqətən də Atam Xəlilov Mehman ailəsi ilə birlikdə 1996-cı ildən bugünə qədər burada yaşayırlar və eyni zamanda Sabunçu rayon Ramana qəsəbə nümayəndəsi Aliyev Şamil də öz növbəsində bizə 8 dekabr 2017-ci il tarixində sənəd arayış vermişdir və bu arayışda göstərilir ki, atam Xəlilov Mehman Əlioğlu, iki oğlu və bir qızı və yoldaşı ilə birlikdə 5 nəfərdən ibarət ailə 1996-cı ildən burada yaşayır, qeydiyyatsız olaraq yaşayır. Deməli, biz bu 1996-cı ildən bugünə qədər burada yaşamağımızla yanaşır. Bura və bütün kommunal ödənişləri və eyni zamanda vergini Atam Xəlilov Mehman Əlioğlu tərəfindən ödənilir. Belə ki, bu əlində gördüyünüz qəbzlər torpaq və əmlak vergisinin ödənilməsi barəsində olan qəbzlərdir. İllik olaraq həm yaşadığımız evə aid əmlak vergisi və eyni zamanda 15 sot həyətyanı sahəyə aid torpaq vergisi bütövlükdə tərəfimizdən ödənmişdir. Eyni zamanda bütün kommunal ödənişlər, sayğaclar dövlət qurumları tərəfindən quraşdırılmışdır. Qaz, işıq, su sayğacları və eyni zamanda toplanan zibil pulu və s. ilə bağlı qəbzlər əlimizdə mövcuddur və eyni zamanda bunlarla yanaşı həmin sayğacların quraşdırılması barəsində aktlar əlimizdə mövcuddur. Adı çəkilən Sadıqov Rəşadə Sülfüqaroğlu bildirdiyim kimi 9 nömrəli notarial kontorun rəisidir. O qanunsuz olaraq bu ərazidə makler fəaliyyəti ilə məşğuldur və onun barəsində mən Azərbaycan Respublikası Ədliyyə Nazirliyinə dəfələrlə şikayət etsəm də, hətta Ədliyyə Nazirliyindən Ramiz müəllim adlı əməkdaş gəlib əraziyə baxsa da, barəsində heç bir tədbir görülməmişdir. Yalnız mənə Ədliyyə Nazirliyi tərəfindən göstərdiyim cavab təqdim olmuşdur. Bu cavabda bildirilir ki, torpaq sahəsi həmin Sadıqov Rəşadə Zülfüqaroğlunun özünün deyil, bacısı oğlu Əhmədov ilkin Mehmanoğlunun adına sənədləşdirilmişdir və eyni zamanda burada göstərilir ki, həmin şəxsin güya ki, araşdırılıb və onun adına Bakı şəhərində heç bir torpaq sahəsi müəyyən edilməmişdir. Bununla da Azərbaycan Respublikası Ədliyyə Nazirliyi məsələyə münasibət bildirməklə kifayətlənmişdir və həmin ad çəkilən şəxsin, baxmayaraq ki, mən şikayət ərzində bildirirəm ki, həmin Sadıqov Rəşadət qeyri qanuni olaraq, qeyri-rəsmi olaraq bu ərazilərdə makler fəaliyyəti ilə məşğuldur və onun barəsində əslində cinayət işi başlanmalıdır. Onun barəsində eyni zamanda Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevə, Korrupsiya İdarəsinə, Azərbaycan Respublikası Baş Prokuroruna,
baş prokuror Zakir Qəlavın şəxsən özünə, Sabunç rayon prokurorluğuna dəfələrlə şikayətlə müraciət etsəm də, şikayət ərizələrimə heç bir münasibət bildirilməmiş barəsində cinayət işi açılmamış və araşdırmalar aparılmamışdır. Eyni zamanda bu şəxslər bu cəzasızlıqdan irəli gələn səbəblərdən biraz da möhkəmlənmiş, biraz da iradələrini möhkəmlədərək bu cür qanunsuz fəaliyyətinə davam etməyə başlamışlar. Belə ki, bu şəxslər gördüyünüz çıxarış, bayaq barəsində danışdığım çıxarış və biraz sonra göstərəcəyim texniki pasportla istifadə edərək, biraz da irəli gedərək, cəzasızlıqlarından istifadə edərək bizi məhkəməyə vermişlər. Sabunçu rayon məhkəməsində iş başlanmış və 3 ilə yaxındır davam edən iş daha sonra Bakı Apellyasiya Məhkəməsində davam etmişdir. Hər iki məhkəmədə işlə bağlı hüquqi qiymət verilməmişdir. Sabunçu rayon məhkəməsinin hakimi Anar Rızayev və eyni zamanda Bakı Apellyasiya Məhkəməsinin hakimi İlham Kərimli böyük qanunsuzluq faktları ilə gündəmə gəlmişlər və eyni zamanda onlar qanunun aliliyini bərpa etmək və hər iki tərəfin məhkəmə qarşısında bərabər hüquqlu olması prinsiplərindən çıxış etməkdənsə, qarşı tərəfin tapşırıqlarını, onların istəklərini, arzularını, mənafelərini müdafiə etməyi üstün tutmuşlar. Mən Sabunçu rayon məhkəməsi və Bakı Apellyasiya məhkəməsinin hakimlərinin qanunsuz məhkəmə fəaliyyəti barədə ətraflı növbəti video sujetdə məlumat verəcəm. Lakin mən qısaca burada bildirmək istəyirəm ki, bu məhkəmələr tamamilə ədalətsiz prinsipdə həyata keçirilmişdir və Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin 2019-cu ilin əvvəllərində verdiyi məhkəmə hüquq islahatları kölgə salmaqdan başqa bir şeydən ibarət deyildir. Mən buradan Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə və birinci vitse prezident Mehriban xanım Əliyevəyə müraciət edirəm və bu qanunsuzluqların aradan qaldırılması 9 nömrəli lateral kontrolun rəisi Sadıqov Rəşadət və eyni zamanda ehtiyatda olan polis işçisi Əhmədov Mehman Cəlaloğlu barəsində və onlara öz mənafeləri naminə rüşvət və korrupsiyaya qurşanaraq köməklik edən Azərbaycan Respublikası Dövlət Əmlak Komitəsi və Əmlak Komitəsi yanında Reyestr Xidməti, Reyestr Xidmətinin rəisi Hikmət Mustafayev və eyni zamanda digər Sabunçu rayon prokurorluğu, işi düzgün araşdırmayan digər prokurorluq işçiləri və adiyyəti qurumlar barəsində tədbir görülməsi üçün tapşırıq versin.